Salam hörmətli izləyicilər. Biz təhsillə bağlı bir neçə gün müddət ərzində yaşana məsələləri müzakirə eləyəcəyik. Bir neçə dəqiqə bundan öncə də hətta yeni bir videoda yayımlandı. Artıq sosial şəbəkədə xoşa gəlməyən hallar var, narazılıqlar var. Biz istəyirik ki, rəsmi olaraq Təhsil Nazirliyinin mövqeyini eşidək, hamımız üçün maraqlıdır. Əslində biz Bakı Təhsil İdarəsinin rəhbərliyi ilə görüşəcəyik. Bizim qonağımız olacaqdı Mehriban xanım, amma müəyyən işlər səbəbində Mehriban xanımla danışa bilmədi, yəni efirdə olmayacaq. Qonaq yenə də Bakı Təhsil İdarəsinin rəsmisidir. İlkin Həsənov dil ki, mənim xoş gəlmisiniz. Xoş gəlmisiniz. Biz indi bir bu məqama hamı bu dəqiqə diqqətini cəmləyib, hədəflənib, nə baş verir? Bax belə sizin mövqeyinizi bilmək istəyirəm. Siz təbii ki, rəsmi şəxsisiniz. Mən istəmirəm ki, sırf o postda olan rəhbər kimi, bir vətəndaş kimi də mövqeyiniz çox maraqlıdır mənə. Nə baş verir bu sahədə? Niyə belədir? Yəni bu kimi hallar əvvəllər də, yəni hər zaman olub. Hı -hı. Ə, sadəcə son dövrlər, sosial şəbəkələr, ümumiyyətlə son bir neçə illər ə, müzakirələr üçün bir ə, uyğun, rahat ortam formalaştırıb və bu məsələlər çox ə, qısa müddətdə ə, ictimaiyyətə yayılə bilər və bunun yayılmasında əslində gəlməsi yayılması göstərki hansı bir problemlər var. Ə, əvvəl də var idi, indi daha qabarıqdır və bunun həlli məsələsi önə çıxır. Ə, burada bu proseslərdə ümumiyyətlə yanaşma, cəmiyyətin yanaşması çox əhəmilidir. Əgər biz kütləvi şəkildə ə e, hansı bir şəxsin və ya da şəxslərin üzərinə getsək ki, günahkar falan kəsdir, deyək rəsmilərdir, valideyndir, müəllimdir, şagirddir, buradan qazançı çıxmayacaq. Yəni biz yanaşmamıza birinci diqqət yetirməliyik ki, biz ümumiyyətlə problemi həll etmək istəyirik. Yoxsa problemi sadəcə belə deyək də şoya şoya çevirmək, insan arasında məni inanmıram ki, bu e, məsələni insanlar şoya çevirmək istəsin. Hamı rahatdır, hamı uldadı var və yenə də deyirəm, axı bizim bizim hamımızı yetişdirən müəllimdir də. Təbii. Yəni ən yüksəkdən istənilən vəzifədə posta siz də, mən də müəllimin A. övladını belə müəllim yetişdirir A. də. Düz Məncə insanlar bunun şou olmasını istəməz. Təbii ki, bu məqam sosiallaşır, kimlər isə sui-istifadə edir, su bunu anlaya bilirəm. Am. Amma bunun bir həlli mexanizmi olmalıdır. Yəni bu qədər olmaz. Əslində həlli Çok... mexanizmi e, var. Aha. Ondan ibarət ki, deyək ki, müəllimin e, müəyyən ə e, malik olması səriştələri var. Və ya yəni, pedaqoji ustalıq, istənil psixoloji hazırlığı bu universitetdən belə hazır gəlir və müəllim dövründə də, müəllim işləyən vaxtda da Hı -hı. Təhsil Nazirliyi tərəfindən davamlı olaraq peşəkar inkişaf üçün təlimlər keçirilir. Bunun statistikası da var. Yəni hər il Təhsil Nazirliyi ixtisas artırma təlimləri keçirir və müəllimləri təkmilləşdirir. E, və bu e, bütün müəllimlər belədir. Bütün müəllimlərin dərslində dərslə pozulur, demək də doğru deyil. Şübhəsiz elədir. Fərqli-fərqli elə fərqli ssenarilər görə bilərsiniz. Ona görə, e, yəni bunun mexanizmi budur ki, müəllim etik davranışlar var, e, müəyyən özünün öhdəlikləri var, məsuliyyəti var, məsuliyyəti var və s. E, o videodakı e, 165 nömrəli məktəbin e, nümunəsindən e, biz yol alsaq, məsələn, videoda müəllimin heç bir reaksiya göstərməməsi də qəbul olunan deyil. Tökmət Əla müəllimədən söhbət. Bəli, Tökmət Əla müəllimədən biraz öncə onunla bağlı bəli, danışdıq. Bəli. E, yəni Təhsil Naziriyə və yaxud Dövlət rəsmi qurumlar töhmət verməyə həvəsli deyillər. Və səbəbsiz yerə kiməsə töhmət verilsin, kimsə cəza landsın, bu da qəbul olunmazdı. E, sadəcə e, dərs prosesində müəllimin etməli olduğu müəyyən yəni təlimdən öncə e, sinifin idarə olunması, ələ alınması, şahidən düzgün ünsiyyət. Mən demirəm o müəllimi günahlandırmıram o vəziyyətdəki ümumi davranış pozuntularının səbəbləri bir gündə formalaşmır və bu bir müəllimin ayağına da yazılmamalıdır. Bunun ə, kökündə yatan bir çox səbəblər var. Araşdıranda biz bunu bizim psixoloqlar davamlı olaraq araşdırır. Görürük ki, ə, bir çox hallarda natamam ailələrdən və ümumiyyətlə ailədə travma yaşamış uşaqlarda müşahidə olunur davranış pozuntuları. Hə bu gün məktəb inkişaf eləməlidimi, eləməlidir. Müəllim hə. dəyişməlidimi, dəyişməlidir. Çünki şagird əvvəlki şagird deyil. Biz artıq bu hadisələr göstərir ki, artıq müəllim, məktəb, valideyn mən bir hərəkətə keçməsi lazımdır. O mənada ki, biz uyğunlaşmalıyıq. Hər kəs özündə, məsələn, biz rəsmi qurum olaraq deyək ki, töhmət olsa, mükafatlandırma olsa, nədən isə hamı töhmətdən danışır, amma deyək ki, ilin sonunda Bakı şəhər təhsil idarəsi tərəfindən nə qədər məktəb direktoru mükafatlandırılıb, müəllim mükafatlandırılıb. Hı -hı. Yəni bu tərəfdə var. Lazım gələndə qanunvericiliyin tələbləri çərçivəsində atılan addımlar da var. Amma burada məktəbin, müəllimin nöqtəsindən düşən məsələ odur ki, biz davamlı şəkildə özümüzü elə adaptasiya eləməliyik ki, müasir dövrün tələblərinə Bu kimi hallar ümumiyyətlə yaşanmasın. Hələ, Heç kəs arzu eləməz. Mən yenə sizi dinləyirəm, istəyirəm siz də fikirlərinizi ifadə edəsiniz, amma mənim bir sualım çıxıb meydanada. Yəni bu var hamının sualıdır əslində. Müəllimənin töhmət alma məsələsi insanları narahat eləyib. Və siz qeyd etdiniz ki, bu qanunvericiliklə təzminləri. Şübhəsiz ki, cənab nazır onu imzalayanda o əsaslandırıb, əsaslı şəkildə əmr verib. Buna bəllidir. Amma mən görüntüyə baxdım. Bax, bəx vurğuladınız, nah, tamam ailələr məsələsində vurğuladınız. Bütün şagirdlər hamısı elə deyil. O problemlər bizim də dövrümüzdə olub, bizdən əvvəlki zamanda da olub. İdarə olunmayan və çətin tərbiyə olunan uşaqlar var. Hə. Amma mən o görüntüyə baxanda deyirsiz ki, e, müəllimə məsələn o tədbir görməli idi, dərsin başlanması və idarə olunması. Əvvəla mən baxıram, müəllimə cavan deyil, çox cavan deyil, yaşlılığın əsl nümayəndəsidir. Hə. Belə görsənir ki, kifayət qədər təcrübəsi var. Buna əsaslanıram. İkincisi qadındır. Və nə Rahman belə hesab elədim ki, o həm də biris sözün yaxşı mənası, belə eldirili ilə isə baş qoşmaq istəmir niyə? Uşaq orada şəkli müəllimənin başına vurmaq istəyir. Bu, bu nə qədər ağrılıdır da? Təbii uşaq orada ayağını qoyub partanın üzərinə, müəllimə bunu görüb, mən deyim, danışanda dedilər ki, o gələr reaksiya verəydi, direktora deyirdi və mən bir neçə dəqiqə öncə, məhz həmin müəllimənin, yəqin ki, sizdə xəbəriniz yoxdur amma açıqlaması yayılıb səsini eşitməmişəm, yazı olaraq görmüşəm. Dedilə ki, müəlliməni açıqlaması və müəllimə bildirir ki, mən məsələ ilə bağlı məktəb direktorunu artıq bir neçə dəfə xəbərdar eləmişdim bu uşaqlarla bağlı. Çünki birdən-birə bu uşaqlar belə olmayıb ki, bir neçə gün ərzində, bəlkə də illərdir o, o vəziyyətdədirlər. Bu tədbir görülməyib. Yəni axı kökündə bu nə idi? Bu müəllimə töhmət verilməyə məqsədi, reaksiyanı sakitləşdirmək idi, yoxsa elə tədbir gördük deyə adlanadımıdı? Axı bu uşaqlarla bağlı nadim adlıb. O e uşaqların da axı e, problemi var. Ondan nə iş görülüb? Bir də nə buna toxunmaq, bir də başqa bir sualım olacaq. Deməli, bu məsələdə, məsələn, həlli yolu iki əsas istiqamətdən Aha. ibarət. Bir qanunvericiliyin tələbi, bu aydındır. Bəli. Bir də e, problemin e, növbəti problemlərin baş verməməsi üçün görülməli olan tədbirlər. Aha. Bununla bağlı, e, demək davamlı təlimlər keçirilir, maarifləndirmə işləri görülür bu öz yerində. Mən Amma öz üstünə bizim... maarifləndirmə işlərindən danışırıq, ona toxunacağam. Bunlar adətən standart xarakter daşıyır da. Nəticəsizdir. Həm gəlir, bir də saha baxır ki, bu tədbir qutarsa mən çıxıb gedərdim. Yoxdur e... onun o e, mexanizmi yoxdur. Hə, o biz azləni. indi o mexanizmi. Həmir, e, o, bu bir suala cavab verin, ora hə, gələcəm. Mexanizmin üzərində işləyirik hazırda. Hı -hı. E, bir məsələ biz e, psixoloji pasport. Şagirdin psixoloji pasportu deyə bir e, artıq işə başlamışıq ki, Aha. bütün Bakı şəhərində bəli. E, şagirdlərin e, psixoloji durumunu nəzarətdə saxlayan bir mexanizm olsun. Də yəni Bakı şəhəri təhsil idarəsi Təhsil Nazirliyi deyək ki, bir mərkəzdən izləyə bilsin ki, Bakı şəhərində nə qədər qırmızı zolaqda, sarı zolaqda, yaşıl zolaqda uşaqlarımız var və onların Hə, ö, yəni preventiv tədbir üçün ki, gələcəkdə bu halların qarşısını minimuma endirək. Tam həll etmək olmaya bilər, amma minimum endirmək mümkündür. Ən azı qabağını alacaq məamur. İkinci bir məsələ, artıq e, bilirsiniz, təhsildə keyfiyyət təminatı agentliyi, Təhsil Nazirinin qurumu məktəblərdə inspeksiya prosesinə başlayıb. Hı. O inspeksiya prosesindən sonra e, təlimə dəstəy mərcəzi, baş şəhər təhsili idarəsi məktəblərin inkişaf planı ilə hazırlamaşı ilə məşğuldur və bu məktəblərin inkişaf planı hazırlananda məktəb-valdeyin münasibətinin tənzimlənməsi bunun bir mexanizmi üzərində işlənilir hazırda Aha. ki məktəb ə, valideynlə necə bir əməkdaşlı sistemli əməkdaşlıq bu dediyiniz kimi o tədbirdə gəl otur get yox ha? sistemli əməkdaşlıq qurmağı planlayırıq ki bu məsələləri minimum endirək bunu bir gündən ayı olacaq yox Bu zaman alan məsələdir. Burada kontingent önəmlidir, valideynlərin prosesə cəlb olunması. Qəbul edirik ki, bizdə məktəblərin valideynlərlə əməkdaşlığı arzulunan səviyyədə deyil. Bu hamsı ondan qaynaqlanır. Yəni şagirdin bəlli bir bunun bir elmi tərəfinə baxsaq, şagirdin davranışının bəlli bir təsirləri var. Məsələn, biz özümüzlə öz şagird dövrümüzü indiki dövrlə müqayisə edəndə gözdən qaçırdığımız ən həssas nöqtə odur ki, bu gün şagirdi yayındıran təlimdən, tərbiyədən yandıracaq çox faktor var sosial şəbəkə, YouTube. İndi mənə his. sual yazıblar elə bax sosial şəbəkədə ki, bax oxuyuram TikTok çəkməsi nizam-intizam qaydalarının yerində olmadığını göstəricisidir filan. Dəyişib. Çox dəyişib. Cama, bizim e, izləyicilər də narahat eləyib. Bax bu dəqiqə elə Facebook-da mənə bu sualı yazıblar ki, bir soruşun. Bu necə idarə olunur? Axı siz onun qabağını da alamayacaqsınız ki, sən TikTok çəkmə. Ən azı bu məktəbə girəndə bunun tə, bizim vaxtımız əvvəl necə idi? Şagirdin gətirdiyi dərslik var idi. Həl. Əlavə avadanlıq, özünün Nəyin isə göstərmək istədiyi sağadını belə buraxmırdılar məktəbə. Yəni olmaz da nümayiş etmək olmaz. Burda artıq həssas təbəqə ola bilər, falan fərqlilik, təbəqələşməni göstərmək olmaz. Bəs yaxşı, bu idarə oluna bilirdisə, yəni əsas bunların mobil telefonlarını nəzarətləmək, həmçinin bunu sərt qanunu o, tətbiq etmək lazımdır. Ola bilsin ki, yəki növbəti e, aylarda və yaxta zamanda ola bilsin ki, məktəbdə mobil telefon gətirilməsi qadağan olunsun bilmirik. Bu ola da bilər. Bu bu məsələnin həlli yolları ki, bir neçə yolu var. Amma bizim əsas e, e, diqqət etməli elə, olduğumuz məsələ A, e, telefonu qadağan etmək yox. Əgər həqiqətən o telefonu qadağan eləmək sinifdəki davranış pozuntusuna həll eləmir. Təbiə eləməyəcək. O evdən gəlməlidir. Və həm evdən, həm məktəbdən. Əgər bax deyək ki, müəllim çox maraqlı dərs keçərsə, Hı -hı. biz özümüz də şagird olanda elə dərs fəaliyyəti çox maraqla qatılırdıq, amma elə dərs fəaliyyəti nadiciləyirdik. Həmin məsələdir. Demə müəllim faktoru çox önəmlidir. Şükürəsiz. Müəllim sinifdə e, öyrədici mühit cəlb etmə, Hı -hı. maraqlı dərs Heç kəs demir ki, bir gündə akademik eləsin şagird də müəllim. Yəni bir az cəlb deyilir. eləsə, müəyyən maraqlı bir formada metodlardan istifadə edib dərsini kessə, o zaman şagird davranışı minimuma enə bilər. Artıq 1-2 nəfər şagird qalır ki, onu da məktəb psixoloqlarının bundan sonra deyək ki, digə daha diqqət yetirməli olduğumuz məsələ, məktəb psixoloqları ilə bağlı işin nəcəssə tənzimlənməsidir. Daha sərüşdəli psixoloqların cəlb-i, mövcud psixoloqların sərüşdəli psixoloqlardan mənim istifadə. Bu kimi məsələlər müzakirə olunur, yəni müzakirə olunmur deyil. Hı -hı. Amma bir gündə bu məsələlərin hamısını həll eləyək, bunu gözləmək biraz e, doğru yanaşmadır. Cəmiyyət dursun və düşünsün ki, hə bir gündə bütün məsələlər bir həll olunacaq. Bir gündə yox. Məsələn, çətin tərbiyə olunan uşaqlarla bağlı mən yaxşı xatırlayıram, polislə işləyirdilər bizim dövrdə. İndi də var. Var. Indi, Uşaq inspektorları var. Var, indi, indi də, də var. O uşaqlar da qeydiyyata keçirilib. O bəli, o inspektorlar məktəbə daxil olanda o çətin tərbiyə olunan uşaqlar itirdilər. Yəni onları tapmaq ol, tapa bilmirdilər. Həç yəni, o pəncərəni qranıd olurdu, arxa b qapıdan qaçanı da olurdu. Amma onları islah eləyirdilər o çətin tərbiyə olunan yeri artıq yönəldib məcbur təhsilə göndərirdi. Belə bir təhsil ocağı kimi bir yer var idi və o uşaqlar orada artıq məcbur olurdular. Bu həm onun imicinə zərər eləyirdi, ailəsi narahat olurdu, pula o çalışır də elə olmasın. Və başa düşürdük ki, bütün bunlar o söhbət həbsdən getmir də. Söhbət evet. o uşağın cəmiyyətə düzgün inteqrasiya olunmasıdır. Bəli. Bə. Axı o sinifdə qızlar var, digər uşaqlar var, oğlanlar var. Bunların bunların da mədəniyyətinə təsiri. Oxuyan uşaqlar, belə deyək də, əl açılar və bir qədər orta oxuyan uşaqlar da məcbur olur o axına qoşulmalı qoşulmalı olur. Qoşulmur? Bunu təcrübə edir. Təcrübə edirəm. Bu da gəlir bizim təhsilə tərb. Deməli o uşaqları idarə eləməlidir. Polislə işləyirsiz? Bəli, bəli, mütləq. Nəticə yəni, e, var? Yoxdur axı. Bilirsiniz yox? necədir, Turalı mənim? E, burada e, biz ancaq cəzaya köklənsək, bax təhsil elə bir sahədir ki, burdan e, burayla bax, bağlı fikir bildirdilər də. Hər uşaq bir əlində, bax o cür idarə olunməyən uşaqlar müəllimi vurmağa cəhd eləsə, bu sinifi pozdu. Sosial şəbəkədə yayılır evdəki insanların rahat edir. Sizə də rahat edir də təbii ki. E, nazirlik. Bax biz siz bu gün nazirlik olaraq qalmamısınız. Bütün bu sualların cavabını verməklə məcburdur. Hər dəqiqə bu problem problem nazirlik gördüyü yaxşı iş də olsa, fonda itir və bu gündəmdədir. Düzdürmü? E. Axı bunu həll eləmək. Bu uşaqları cəzalandırmaq nə mənada? Demirlərəm onları necə incitsinlər. Hansı bir cəza tətbiq edilməlidir? Dövlət də əziyyət çəkir. Müasir aslında. psixologiyada belə bir şey Hı. var. Vuran, e, yəni adətən iki şagird deyək ki, savaşırsa, bir e. obyektini döyürsə, Biz adətən nə edirik? Gedirik döyülənin başına sığal çəkirik, döyəni cəzalandırırıq. Hı -hı. Amma müasir psixologiya sübut edir ki, amma bu dəfə əzilən məsələn müəllim idi, siz on, siz ona tökmət verdiniz. Ya müasir psixologiya deyir ki, döyən tərəf döyülən qədər psixoloji travmadadır. Hı -hı. Biz onu həmin anda görmürük. Amma e, əgər hansısa bir şagid davranış pozuntusu göstərirsə, onun mütləq altında yatan səbəblər var. Biz o səbəbləri aradan götürməsək O davranış pozuntusu telefonla yayılsa da yayılması da olacaq. Bizim istəyimiz odur ki, biz elə bir mexanizmlər üzərində işləməyə başlanılıb və bu proses gedir. Bu özü özlüyündə təhlim-tərbiyə prosesi. Tərbiyələndirmək istəyirsiniz də, Lütlə, daha yaxşı eləmək bəli, istəyirsiniz. Yəni, Təsir etmək yox, razıyam. Amma e, bilisiz, o belə bir söz var da, dir qanan qamyana borcdudur. Müəllim burada qanan tərəfdə. Təfəkkür baxımından şagirddən çox-çox üstündür hazırki vəziyyətdə. Təbiib dəstəyə çərx ola. Bəli, Ondan... amma demək ki, müəllimin öhdəliyi daha çoxdur. Müəllimin məsuliyyəti də çoxdur. Mən demirəm ki, müəllim müəllim də insandır. Müəllimin də müəyyən bir psixoloji, deyək Hı -hı. ki, sarsıntıları ola bilər. Amma, eee, hər hansı bir bu formada davranış pozuntusu məllimin heç reaksiya göstərməməsi. Hı -hı. Axı yo, mən dedim, müəllimə qeyd eləyir ki, həmin müəllimədən söhbət edelim. Mövzu indi o mövzuda o, qurulub, o istiqamətdə başqa suallarımız da var və deyir ki, mən müraciət elədim. Mən cəhd etdim. Ola bilməz ki, axı o müəllimə özünü müdafiə etmək üçün artıq mən belə yenə deyirəm. O müəllimənin, o müəllimənin üzərinə sulh təhkməti götürməyə düşünürsüz. Necə isə, axı cəmiyyət içində müəllim adına da bir az bənfi düzdür. Bax məsəl hadisələr olub ki, müəllimin uşağı biri var, vurması, biri var döyməsi. Biz bir qədər öncə sizə danışdırdıq ki, yəni bizi də vurublar, qulağımıza çəkib və düz eliyiblər. O bəzən olur insan səf adlı atanda deyir ki, böyüyüb nə yaxşı məni bu yoldan çəkindirdi. Məli. Mən indiyə ona minnətdaram. Sağ qalına can sağlığı arzu edirəm. Dünyasının dəhşətidir ki, Allah rəhmətə ersin, o məni hə. qorudu. Müəllimlərimiz də axı bizi düz yola çəkiblər. Cəhbu bu məqsəddə indi burada müəllimi bax bucür bax töhmətdən sonra mən sizi inandırıram. O uşaqlar dedilər üzr istəyib. Amma o uşaqlar kərələrdə öz aralarında danışıblar ki, gördüz. Sizi siz, siz, sizə töhmət verdilər, amma biz belə bu baxımdan bəlkə o töhməti axı götürələr və yaxud da ki, nazirdən hətta mən bilmirəm, cəmi nazirə müraciət olunmuşdur. Desə millət vəkilləri ki, düzdür, bir dəfədir ki, üzr istəsin, bir nəfər də gəlib götürsün, falan. İndi necə düşünürsüz? Necə baxırsınız? Bəlkə müəllimi xilas eləmək lazımdır öc həddindən. Düşünmürsüz belə? Baxın, Tomam, biz bəzi şeyləri, yəni zaman-zaman illərlə bəzi şeylər qarışdırılıb. Hı -hı. Qarışdırılan məsələlərdən biri oldu ki, illərlə biz müəllimi yaxşı da olsa, çox üzücətdən pis də olsa müəllimi müqəddəsləşdirmişik. Müəllim müəllim şəxs olaraq yox, müəllim müəllimliyi peşə olaraq müqəddəsdir və biz heç kəs razı olmaz ki, Aha. onun övladına məktəbdə döyə-döyə tədris eləsin. Bu başqa məsələdir. Kəs... Orda biz müəllimin şuan döydüyünü görmürük. Bu başqa e, müəllimə olan təzyiqdən e, danışıram. Biz e, tam, e, müəllimə təzyiq, yəni biz elə qəbul edirik ki, demək müəllim də müəyyən bir peşənin sahibidir. Bu da nə isə yanlış elliyəndə, doğru elliyəndə mükafat almalıdır. Yanlış elliyəndə cəza almalı. Yanlış almalıdır. məqamlar müzakirə olunub və hətta tədbirlər də görülüb. Yadınızdadır? Səs. İndi bu məsələn səs yazısı yayılan müəllim var ki, orada Bə. rüşvət məsələsi var, danışılır ki, Bə. bunu bunu araşdırırsınız. Digər bir məsələ oldu, o da e, töhmət alanlar oldu bu istiqamətdə. Uşağı vurdu, onu da izah elədi ki, mən ana kim vurmuşam, falan, amma qınandı və töhmət aldı. Gördünüz? Ona reaksiya olmadı məsələn. Təbii ki heç kim istəməz ki, uşağı göndərsin, o məktəbdə bütün döyüsünlər. Yox, bu deyil. Bu məsələdir. Yəni siz e, yenə deyirəm də, mən sizinlə bir e, öz səmimi Ə söhbət eləmək istəyirəm ki, yayındırmayaq da. Yəni məsələ başqadır. Şəkildə, baxın, e, yenə deyirəm, sabah mən də olsam, Buyur. hər kim olsa, görülən işin nəticəsi əhəmilidir. Yəni biz əgər doğru və yanlış bir şey ediriksə, bunun nəticəsini görməsək, Aha. öz düzəlməyəcək. Yəni təsəvvür edin ki, indi bir hal da düşünək ki, Buyur. bu video yayılıb və heç bir tərəfinə şagird məsuliyyətə cəlb olunmur, nə müəllim və bu nəyə gətirib çıxarır? Demək ki, bu normaldır. Yaxşı, müəllimi cəlb elədiniz. Töhmət verdi. Siz deyirsiniz ki, düz eləmişik. O aydındır. Bəs şagirdlərə qarşı nə tədbir görürsüz? Bax, biz şagird təhsil alandır. Şagirdlərin hüquqları var. Məndə bilərsiniz, ona hüququnusa tədbir. Valideynlə əlaqə yaratdınız. E, cəlb baxın, elədiniz psixoloqa, polisa dediniz? Hamsı olub ə? və müəyyən olunub ki, şagirdlərin ailədən problemləri var. Bax, bayaq dedim o psixoloq pasport məsələsi. Biz o. onu e, Yəni biz artıq hansısa ailədə, davamlı, elə bir mexanizm qurmaq istədik ki, məktəbdə hansısa bir uşağın ailəsində boşanma olanda o bizim sistemə düşsün. Nə vaxtdan başlamısınız bu pasport məsələsini? Bu hardasə 1 ay 1 ay əvvəl başlamışıq buna. Bu hadisələr olmamışdan əvvəl hələ bizim çoxdan bu layihə olaraq ağlımızda. Yəni gərək bu hadisələr olaydı başa addımaq lazım. Bax, müəllimində həyatı təhlükədadır məsələn, düz deyil? Yəni, Mənəvi cəhətdən Mən də bu biz fiziki cəhətdən yəni, də təhlükədir. Yəni gələcək nə olaydı? Biz təsəvvür edirik ki, o şagird həqiqətən onu müəllimin başına vursaydı nə olardı? Ha. Yəni o həqiqətən baş versəydi və ya hətta hər hansı bir fiziki təcavüz olsaydı olar. Baş vermiş kimi bir şeydir də. İnanırsınız o mənəvi olaraq o xanım nə qədər əziyyət çəkir müəllim olaraq? Peşəninin özünə nə qədər mənfi təsiridir bu? Bilirsiniz, bizim elə müəllimlərimiz var ki, həqiqətən e, sinifdə dərs keçməsi ilə şagirdlər ona onu o qədər qıbtdelirlər o müəlliməki. Çünki hə, müəllim müəllimdir. Bizim elə müəllimərimiz olur. İndi də var. Və yəni biz yaxşı nümunələri, məsəl ondadır ki, biz pis nümunələri azaltmaq istəyirsə, yaxşı nümunələrin sayını çoğaltmalıyıq. Çoxalt həm media olaraq mən demirəm ki, yəni siz indi məndən deyək ki, səmməyə onların cavab almaq istəyirsiniz ki, müəllimə doğru edilibmi, tövbət verilibmi, doğru. E, siz deməyə bilərsiniz çünki siz cəmi Nazirə tabesiniz, Nazirin rəhbərliyi altında siz deyəcəksiz düz eləyin. Yox, burada bir şey var da. Deyək ki, e, Kolberqin mənəvi inkişaf nəzəriyyəsi var. Burada Aynen. insan mənəvi baxımdan bir 6 mərhələdən keçir. Aynen. Onun 4-cü mərhələsində belə bir şey var ki, nə olur olsun qanunun tənzimlənməsi. 6-cı mərhələsində isə biz tərəziyə qoyuruq. Bəzən biz güzəşdə getmək üçün qanunun tələblərini poza bilərikmi Məsələ burasındadır ki biz bu məsələni tərəziyə qoyanda e, sual çıxır ki biz müəllimə güzəşd eləsək bu halda müəllimi anlayışla qarşılayıb cəza verməsək Bu vəziyyətin sonrakı nəticələri necə olar? Məsələyə biz ancaq e, zum elib prizmadan bax. Biz Bilirsiniz daha çox bir neçə öncənin addım, yəni o yaşana biləcəklərin qarşısını almaq üçün və rəh ayırıxını yaratmamaq bunu, üçün. Bunu fərdiləşdirmək məqsədi ilə, yəni bu digər müəllimlərdə bu addım atsınlar. Bax bir neçə dəqiqə öncə video yayılıb. Uşaqlar partanın üstündə, bilmədim məktəbin adı yoxdu. Müəllim, müllimə, idi səhv elənmə, müllimə idi. Yaşlı nəslin nümayəndəsi idi o da. Məcbur şəkildə üzünü çevirib çıxıb getdi. Neynəsən? İndi ona da töhmət edəcəksiniz. Yox, məsələ burasındadır ki, Tural müəmm, e, dediyim kimi biz bir töhmət bunun qanunverici tərəfidir. Bizim əsas dərdimiz, əsas istəyimiz bu məsələnin altında yatan səbəbləri aradan qaldırmaqdır. İnşallah ki, qaldıra bilərsiz. E, o bu bir günə düzələcək məsələ deyil. Burada bir çox amillər var. Ailə amili var ə e, valdeyin yanaşma amili var. Məktəbin özünə, ailə valdei məsələsi məktəbin özündən gəlir məktəb əlbəttə ki. Yəni biz bütün bu faktorları göz önündə bulunduraraq Hı -hı. bir həll yolunu tapmağa çalışırıq. Yəni bu bu gün bu problem çıxıb biz buna indi başlamışıq məsələsi e, deyil. Bu zaman pasport məsələsinə təzə başlamışıq. Haqqında o pasport məsələsinin. Yəni psixoloji pasportdan söhbət gedir tamaşaçıların təzə görüşləri ondan gedir söhbəti. Yəni uşağın hansı ailədən gəlir, necə uşaqdır, o ne? sinifə daxil olur. Əslində Bə çox vacib məsələdir. Çox. Vaxtında atılmalı idi bu addım. İndi biri o deyir gec olması, heç olmamasından daha yaxşıdır. Bə e, bunu da şükür. Bəli, yəni başlıksan. gec də olsa, yəni başlanılıbsa, bundan sonra o problemlərin qarşısının alınması özü böyük bir Qanunun aliliyindən danışırıq və dəstəkləyirəm də sizi. Hüquq öndədir. Amma axı bu qanunun tətbiqi, qanun məsələsi, axı bu məktəbdə bütün sahələrdə tətbiq olunurmu, yoxsa elə bir bu məsələdə yada düşdü? Ax olunmur, məyə məqamlar var. Məsələ eşidirik. Fakt deyil, tutaq ki, məsələn, eşidirik ki, 5-ci e, sinfdən yuxarı səviyyə, yuxarı sinifə qalxdıqca e, repetitor məsələsi var və hər kəs bəl. uşağını repetitora göndərir. Məktəb direktorundan anlaşılmalar olur, fla uşaqlar dərsə gəlmirlər. Var belə reallıqlar da məncə. Məlumatınız olmamış olmaz. Bəli, bəli bəl, var, var yəqin. Bəl. Yə, media bu dəqiqə mən bu sualı burada yazsam, canlı olaraq yayın yazacaqlar, qurban olub. Yəni bunu yakin. qəbul edirik ki, hə, var. Bu axı məktəb haqqında olan o təsəvvürü dağıdır da. Nə belə yenə hey, yaxşı ki, hələ bu ibtidai sinifdə o sahədə bir qədər sağlamlıqdır. Üç siniflərdə artıq heç kim uşağı göndər, hamını göndər hamı repetitora. Bəs yaxşı, təhsil Azərbaycan konstitusiyamızda yazılıb, məcburidir bu təhsil, dövlət tərəfindən təminatı var. Bəli, biz bunu təhsil almalıdır bu uşaq. Amma hamının imkanı yoxdur keçin özəl təhsildə oxutmaqla. Özəl məktəblərdə vəziyyət tam fərqlidir da dövlət məktəblərindən. Niyə axı biz dövlət məktəbinə olan inamımızı hırsızdırıq? O bunun qarşısında necə almaq istəyirsiz? Baxın, e, Troman, biz e, bir məsələyə kənardan baxsaq, içdən uh -huh. yox, kənardan, başqa bir üçüncü bir tərəfdən baxsaq, uşağın təhsil alması üçün məktəb var. Bəli. Məktəbin rəhbəri var, direktor var, direktor müavinləri var, müəllimlər var. Uh -huh. Rəsmi qurumlar, mən kiməsə haqq qazandırmaq üçün demirəm. Ümumiyyətlə, rəsmi qurumlar ölkədə 4500 təxminən məktəb var ölkədə. 4500 məktəbin içərisində nə qədər siniflər var? Nə qədər şagird var? Milyon yarımdan çox şagird var. 150 minnə çox müəllim var. Bunun hamısını bir-bir nəzarət eləyəcək tərəf deyil də, hə? yəni ki bunu qəbul edirsiniz. Şübhəsiz. Demək ki, birbaşa məktəbin rəhbəri var, direktor var. Onun müəyyən səlahiyyətləri var, məsuliyyəti var. Aha. Artıq bu iyerarxikdir. Yəni idarə öz işini görür, naziri öz işini görür, idarə öz işini görür. Məktəb rəhbəri öz idari işini idari görməlidir. Məktəb sinifdə müəllim öz işini görməlidir. Yəni biz elə bir nəfər, yəni bir istiqamətdən baxıb hər şeyi düzəltmək bu doğru yanaşma deyil. Məsuliyyət bölüşülüb. Hər kəs öz məsuliyyətini doğru-dürüst yerinə yetirdiyi təqdirdə Bu hallar niyə baş verirsən? Bizim təcrübədə biz müəllim məktəblərlə çox sıx işləyirik. E, e, elə məktəblərimiz var ki, orada nizam-intizam o qədər üst səviyyədədir ki, hətta məktəbin müəllimi belə siqaretini məktəbin həyətində belə çəkmir. Artıq elə bir nizam-intizam qurulub. Demə demək ki, məktəbin direktorundan çox şey asılıdır. Məktəb Ö rəhbəri nümunə çoxdur. Şey Örnəkdir, nümunə örnək olaraq ki, hər bir e, məsələnin dalıcan Nazirliyi Bakı şəhəri Təhsil idarəsi fiziki olaraq mümkündür. Bu məsuliyyət bölüşlüb. Məktəb rəhbərinin öhdəsində bəlli bir məsələlər var. Onu görməlidir, idarə öz üçün görməlidir, naziri öz üçün görür. Göy sözsüz, amma görməyəndə, görməyəndə Bəs axı qurum rəhbər nəyi sündü? Rəhbər və siz də rəhbərsiniz. Sizin işçiləriniz var. Bir halda başda sizdən soruşacaqlar, işçi deyil, soruşmayacaq. Eyni zamanda nazir olaraq, nazir müavini olub, kuratorlar filan, bunlar hamısı məsuliyyət daşıyır. Buna görə də dövlət ona əmək haqqı verir, bu birgə ödənilir filan. Axı bəs bu yaxşı. Elə hamı öz işini görürdən deyil də. Yəni siz axı zaman-zaman onun yoxlaması var. Onun informasiya alma agentura şəbəkəsi var. Ki, yaxşı mənada məlumat əldə edilməlidir. Belə özbaşına da buraxmaq olmaz. Yox, bu nəzarət olunur. Mən sizə ciddi nəzarət olunur. Həm. Hətta dekabr ə, ayında, dekabr-yanvar aylarında Baş Şəhər Təhsillər İdarəsi tərəfindən məktəblərdə monitorinqlər keçirildi. Həm. Bu davamlı şəkildə olur. Fevral ayından artıq yeni bir monitorinqlərə başlanılır Bakı məktəblərində və bunlar nəzarətdə olunur. O məlumatın axını olsun. Həm. Risk qrupuna daxil olan uşaqların bu məsələlər hamısı nəzarətdədir. Amma Bakıda 310 məktəb var. Biz 310 məktəbin hər birinə hər anda yetişmək kimi çalışırıq, amma fiziki imkanlar var. Bunun məktəbin idarəsi məktəb rəhbərlərinə tapşırılıb. Və e, məktəb rəhbəri orada bəzən biz görürük ki, məktəbdə olan problemi məktəb rəhbəri gizldədir. Biz deyirik ki, sən bunu gizlədəndə bu problem həll olunmur axı, sabah başqa bir formada başqa bir fəsad şəkildə təsirlənir əlbəttə yayılır əlbəttə deməli sən bu problemin üstünə örtməməlisən də Hı -hı. sən bu problemi deməlisən ki fulan kəsə mənim məktəbimdə falan problem var bunun köməyi yəni düzəlməsi üçün mənə kömək et. Deməli şəxsiyyət rol oynayır da bəzən təyin olunan şəxsiyyətin rol oylud və düzgün şəxsiyyətlər seçib təyin etmək lazımdır da siz yəqin bunu Hı -hı. da araşdırırsınız ki hansı direktor harda istiqamətdə səhvdir yerində deyil. Yəni e, bilirsiniz biz 100% səriştəli kadr axtarmaq məsələsi biraz yanlış olar. Hı -hı. Çünki bu Bu çomsa bir 70% cavab verməlidir də o məyən. Biz tərbazlar. əlimizdəki kadrların inkişafından yəni inkişaf elətdirə bilərik. Həll yolu bu ola bilər. Kadrların inkişafı. O prosesdə necə asır... seçirsiniz direktor məsələsini məsələn? Bu imtahandan seçilir? Aha. Bu daha çox nasır belə kriteriyalara önəm verirsiniz. Orda açığı yəni sırf direktor seçimi nazirin insan resursları mərkəzindən. Mən ümumi soruşuram. Yəni mən o detallara varmalığımı istəmirəm. Prosedur belədir. Onlar deyək ki, test imtahanından keçirlər, qanunvericilik, müəyyən bir məntiq, psixologiya və s. E, ilk im, test imtahanından sonra müsahibə mərhələsi olur. Müsahibə də kifayət qədər yüksək deyək ki, deyək rütbəli deyək ki, şəxslər tərəfindən, deyək ki, baş şərti təsirdarının müdiri Mehmanxan özü iştirak edir, İnsan Resursları Mərkəzinin ə, müdürü və müsahibə prosesindən keçəndən sonra təyin olunur direktor. Yəni ə, bu qədər şuan tələbi tapşırılır da. Yəni yoy, bu çox ciddi bir in ciddi incəlik var. Əvvəllər mən eşidirdim var idi tapşırığına, falan kəsin adamının, falan kəs yerə. Yəni biri var, o tapşırılan nə isə olmasa, o layiq ola dərd yaradır. Baxırdı ki, ümumiyyətlə pedaqoq deyil, o sahəyə də gəl. Bunların qarşısını ala bilmirsiz? Yəni bu pra, e, bilirsiniz, bu zamanla bunun çox böyücüdə qarşısı alınır. Hı -hı. Artıq e, heç kəs Azərbaycanda deyə bilmir ki, məsələn, e, hansısa bir yolla müəllim işləmək olar. Müəllim işləmək konkret e, miq imtahanına bağlıdır. İmtahandan keçir e vakansiyasını tur və müəllim işdir. Yəni bu bu artıq cəmiyyət bunu qəbul. Direktorluğunda mm -hmm. həmin məsələ artıq imtahanla keçirlər və gəlib direktor olurlar. Və direktor olmaq o demək deyil ki, əvvəl əvvəldəki kimi deyil ki, bu ömür boyu direktor olacaq. Onun işinə baxılır, hər il hesabat verilir bizə keyfiyyət nəzarət e sektorundan ə, hazırlanıb hesabatlar və mm -hmm. o hesab hər il hesabatlıq verilir və monitoringlər olur. Bu ciddi, yəni bəzən cəmiyyətdə belə bir mənzərə formalaşıb ki, məktəblər öz başınalıqdır. Bu belə deyil. Məktəbin içərisini formalaşdıran vardır, var da, nə səvar? Məsələ dodu ki, bu sinifdəki baş verən hadisə, hə. hadisə o mənzərəni formalaşdırır, amma pərdə arxasında biz görürük ki, bu belə deyil. Görün nə qədər zəhmət, əziyyət yerə dəyir, da? Çox çox, yəni hətta bizim bundan sonra fokuslanmalı olduğumuz məsələlər On yaxşı nümunələrin sayını çoxaltmaqdır ki, bu insanlar görsün ki, bizim necə müəllimlərimiz, necə nümunəvi şahidlərimiz var, olimpiadada iştirak edənlər falan. Sadəcə cəmiyyət olaraq biz Hı? bilmirəm nədənsə neqativə köklənirik. Ancaq A, o bir məsələ var da, bu müəllimlərin seçimindən danışırsınız, indidən gedir. Bu boşluq var, deyirsə, zamanla problemlər olar filan. Bu müəllim seçimində olan boşluğun nəticəsidir, bu direktə təyinatında olan boşluğun yəni, nəticəsidir. Bu müəllimin indi deyirəm peşəkar müəllim seçmək lazımdır ki, o müəllim biri var, müəllim olmaq xətrinə müəllim olubdu, təki olsun işsiz qalmasın və ya da diplom xətri. Ənəyən o sevməlidir peşəsini. Əm. Yəni o canınla, o məlin o ağının üstünə oturanda ondan həzz alan müəllimləri yaşamalıdır, bəli. Yəni, bunlar olmalıdır. Bəs o uşaqlara etibar ol. Onun özünün də övladını axı müəllim yetişdirir. Yəni əm. bu sahədə Peşəkar müəllim heyətində problem var. Biz çox təəssüf ki, dövür çox sürətlə inkişaf eləyir. Bizdə bax o dediyim bir tapu var da, müəllimliklə bağlı bir tapu var ki, müqəddəsləşməli. Müqəddəsləşib, amma bu doğru müqəddəsləşmir. Yəni, e, e, bəzən insanlar elə insana görükib, müəllimdir. Davamlı şəkildə insanın 60-62 yaşı var, təlimlərə qatılır, onu öyrənir, bunu öyrənir. Baxırsan, insanın həqiqətən belə bir gör sevgi ilə baxır. Amma elə müəllim də var. Elə görürsən ki, e, artıq o müəllim işləyəndən sonra deyir ki, mən toxulum, mənə heç kəs seçsin deyə bilməz. Deyil, bu deyil, da yəni bu heç kəs istəməz ki, onun övladına hansısa bir neqativ formada tədris olunsun. Dəş keçəcəm. Bunu heç kəs istəməz. Demək ki, dəyişən dünyaya ayaq uydurmaq üçün Müəllim də öz üzərində işləməlidir. Biz durub gözləməməliyik ki, məsələn, mən misal üçün ibtidai sinif müəllimiyəm. Mən dərsimi keçirəm. Dərsimi keçə bilməsəm necə bilim? Mənə gəlib öyrətsinlər, internet var. Lazım olanda deyək ki, internetdən istifadə edirəm. Davrları yenilənən dərslikdən bütün dərsdir. materiallar yenilənir, informasiya. Mən öz üzərimdə işləyib o şagirdi necə ram eləyə bilərəm, Hı. cəlb eləyə bilərəm ki, o dərsə cəlb olsun, davranış pozuntusunu sərgiləməsin. Demək ki, biz dəyişən dünyaya ayaq uydurmaq üçün bir özümüzə baxmağımız lazımdır. Hər kəs, müəllimi də, valideyni də, valideyn olaraq biz düşünməliyik ki, mən nəyi 5 il əvvəl düz eləmirdim, indi bunu dəyişim ki, sabah övladımın qarşısına o çıxmasın. Övlad valideynin tərəfindən daimi olaraq nəzarətdə olmalıdır. Bu bir mənalıdır. Yəni amma cəmiyyətimizdə fərqli ailələr görürük. Belə olmamalı. Yəni məktəbin məsuliyyəti, ağırlığı ondadır ki, yükü ondadır ki, məktəbin. Məktəb müxtəlif yanaşmaya sahib insanlarla işləyir natamam ailə dedik, nənəsi ilə, babası ilə qalan və s. və s. s. bucaqlar Çox çoxdur. Bəli, bəli. Və onların hamsi ilə baş etmək, onların hamsinin öhtəsi ilə gəlmək müəllimdən səriştəllik tələb eləyir. Məktəbdən nizam-intizam tələb eləyirik. Bunu da artıq bizim də istəyimiz odur ki, məktəb direktorları, müəllimlər, biz özümüz, hər kəs təhsildə cəmiyyətik də, bir cəmiyyətikdə, biz bütün bir varlıyıq. Bax bunun üçün mənim yadımda da olurdu belə, bəs indi də var bilmirəm. Yazıçılarla, ədəbiyərlə İndi də Alim olur promem. Yəni bilirsiniz o TikTok-da görüb məşhur hesab eləyik. Bəziləri var adam deyəsən şəxsiyyəti olmayan adamlar var ki, orada çıxırlar. Bunları gətirib onlardan uzaqlaşdırır. Görüşlündə bizim də önümüzdə o yox idi. O internet falan. Amma biz keçil böyük şairlər, yazıçılar, tanınmış, yəni dövlətin belə xalqın sevgisi olan insanlar var ki, onlar gəlirdi böyük bir zalda doktorlarla da danışırdılar, bölüşürdülər, öz həyatlarından danışırdılar qəhrəmanlar gəlirdi, vətən müharibəsində iştirak edənlər və indi bizim özümüzü məsələn, Qarabağ biz vətən müharibəsə qələbə çalmışıq. Bu sahədə də bizim təbliğatımız var. Amma bu bizdə yoxdur. Gəlirlər müəyyən şəkil çəkdilər, paylaşdılar, söhbət və salam. Bununla da bitti. Bitirdiyik məsələni. Yəqin onlar belə o məsələdə, o məsələdə mən sizinlə razıyam ki, onun promotion hissəsində, mənim təbliğatında Bəli. olunmur, olunur. Aha. Məsələn, 1 həftə öncə təxminən Təhsin Naziri 6-cı qrant layihəni elan elədi. Yəni 5i kəsirlidir və bir, yəni bu çox böyük bir məsələdir. Sadəcə o 5 qrant layihədə olanların yaxşı nümunələrini paylaşmağımız lazımdır ki, yəni o qrant layihənin udan şəxslər, ondan məhsul olan şəxslər Şəf bu məsələyə mən də, sizdə də məsələlərdə problem. Yəni neqativ alında mən rastlaşmamışam. Mən demirəm var ya da yoxdur. Mən rastlaşmamışam və iddia eləməyimiz də doğru. Hə, ə, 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 yəni şey olar. Ə, doğru olmaz ittiham eləməyi. Amma Əldə olunan bir təəccübə var ki, qrant layihələri var, məktəbin özünün təşəbbüsü var. Yə bu yaxında qrant layihəsiz də eləmək e. olar da bunu. Məcbur deyil ki, qrant layihə olsun. Yox, nazirlik tərəfindən yazıçını, görülən işləri, tanınmış insanlarımızı, vətən xidməti olanları Sistem Sistem Olimpiadası hə, keçirilir festival. Bu başqa məsələdir. Yəni ki, mən yəni, dediyim başqa. Gənc şəxsiyyətlər görüşməlidir. O bir e, ağsaqqal görməlidir. O bir qarşısında bir ağ bilçayını görməlidir, inanmalıdır, eşitməlidir. Axı təsir eləyir istər istəməz. Mənəvi cəhətdən. Mən buna qrant lazım deyil axı. Yo, yani e, deki nazirliyi öz tərəfindən bu işlər olsun hmm. deyə hmm. dəstək verir və bu işlər də olunur. Amma bu işlərin cəmiyyətə çıxarılmasına biz daha çox önəm verməliyik. Mən cəmiyyətdən öncə mən bilmirəm siz promoşnə edirsiz. Mən istəmirəm heç promoşn eləməyin. Yo, məktəbin içində məktəb düzəlməlidir o. Məktəbdə uşağın ünsiyyəti olmalıdı, təmas olmalıdı o insanlarla ki, hiss eləsīn, etdiyi səhifə alınsın. Son Zaman zamanlar təsir edir axı, təsir etmə mexanizmləri var da. Nətar olur? Pis insan yaxşıları yoldan çıxartmağa bacarırsa, demə yaxşını sayını artırmaq lazımdır ki, o pis özü də dəyişib yaxşıya çevrilsin də. Yəni bundan söhbət Bant gedir. Bantromam, deyək ki, bir direktor 20 il əvvəl idarə etdiyi kimi məktəbə yeni idarəçi girsə, problem burdan yaranır. Təbii. Biz bayaq dediyim kimi, dəyişikliyə, dəyişikliyə, yəni insanın ıı, təfəkkürü dəyişmədə. Heç təfəkkür dəyişməyəcəksiniz. 20 il orada oturubsa, siz onu tərbiə etməyəcəksiniz, o yerin lideri olmamas. Yox, sifait yo, qədər var təcrübədəki. Şəxs xaldu, yenisini təyin eləməlisiz də Yə, təcrübədə var ki, kifayət qədər e, inkişafı açıq təfəkkür tərzi ilə sahib e, məktəb rəhbərləri var və 20 e, ildə oturub idarə eləyir. O, o şəxs. Var, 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 ha. var. Art artıq qəbul eləyir ki, çox adekvat insanlarımız var. Yəni məktəb rəhbərləri nümunələr var. Hı. O qəbul eləyir ki, də onun məsul uğurlu ki, nəticələri var ki, siz 20 ildən sonra onu dəyişmək istəmirsiniz. Belə 20 ildir razılaşırsınız ki, 21-22 ildə eşləsin direktor olaraq. E, yəni ki, məsələn, təcrübədə var ki, məktəb direktoru məktəbdə elə nizam-intizam yaradıb ki, artıq valideyn məktəbə uşağını göndərən da. Rahatdı ki, mən övladım təhlükəsiz şəraitdədir. Bəs bu hadisələrin yayıldığı məktəb direktorları neçə ildir çalışırdı, xəbəriniz var? Eee, onlar çox çox deyil. Yenidir. Çox deyil. Məsələn, e, bayaq ki, dediyimiz məktəbdə Hı -hı. E, o direktor çox deyil. Yəni 20 il deyil. 10 il. Yeni var. direktor. Tam bilmirəm, amma 10 ildə çoxdu da hə? mən. E, yəni Onsuz da o direktorların əksəriyyəti, yeni gələn direktorlar 5-dən 1-ə təshyil olunur və dediyim kimi nəzarət mexanizmidə var, monitorinqlər, hesabatlıq və bu, yəni rəhbərlik çox həssasdır bu məsələdə. Amma ə, bu problemlərin hər hansı bir bir кейsdən, bir məsələdən və ya hətta bu tip problemlərdən yol alaraq Onun, eee, problemin kökünün arayalını genişləndirmək, ki, məsələn, hə, orada direktorun filan günahı var, o filan kəs filan şey elədi. Bu, bu birəs problemin həllinə gətirmir. Yəni biz ümumiyyətlə e, mən şəxsən nəyin tərəftəyəm, uzun müddətli təhsilin içərisindəyik və məsələ ondadır ki, biz e, müzakirələrdə, yanaşmamızda fikir bildirəndə bir də nə məsələni beynimizə tutmalıyıq ki, bizim bu yanaşmamız problemi həll edirmi? Aha. Biz problemi həll etməyə yox, problemdən problem çıxartmağa, problemi problemə bağlamaq istəsək, o zaman problemi həll etmiş olmuruq. Problemin həlli üçün hər kəs, e, belə deyək, stol ətrafında oturub, öz öhdəsinə düşən məsələlərin məsuliyyətinə varmaq Bəli. və onun həlli üçün nə edə bilərəm, nəyə ehtiyacım var, kimin yanaşma göstərməsi lazımdır. Bir sual yazıb Gülər xanım, Seymur qızı yazır ki, deməli E, şagirdlər arasında sorğu aparılır mı? Müəllimlərdən razı olub olmamağı ilə bağlı belə bir Hı -hı. sual veriblər. Çünki deyir 45 dəqiqə otaqda olan müəllim və şagirddir. Burada şagirdlərin də fikirləri önəmli ola bilər. Prinsip maraqlı təklifdir. Yəni belə bir olub, demək. Biz e, hamı şagirdin təhsilindən danışıram, amma şagirdin özünə soruşan yoxdur ki, sən özünü necə hiss edirsən deyə. Soruşmusunuz? E, biz hər e, hansı bir neçə əvvəl şagirdlər arasında sorğu keçirdik. Mən onda başqa bir yerdə işləyirdim. E, Demək, şagirdlərdən sualımız belə idi ki, sizin üçün yaxşı müəllim necə müəllimdir? Bizə de, cavabların çoxusu belə oldu ki, bizlə normal davranan müəllimi biz yaxşı müəllim hesab edirik. Baxın, şagirddən bu gün də soruşsaq, deyəcək ki, mənə şagirdin dəyərə ehtiyacı var, sayılmağa ehtiyacı var. Sinifdə oturan müəllimin tədrisdən öncə, gəl, yəni eləməli olduğu şey qarşısındakı şagirdə şəxsiyyət kimi yanaşıb hörmət etməsidir. Hı -hı. Biz hörmət etdiyimiz anda bizim sözümüz keçir. Biz qışqırmaqla, uşaqları hər dəfə deyək ki, yumruğumuzu stola vurmaqla, sərt davranışla sakitləşsək, o hörmət pərdəsini aradan götürmüş oluruq. 3 dəfə döyəndən sonra deyək ki, əlimizi stol üstə döyəndən sonra 4-cü də o bizi saymayacaq. Əla xüsusilə yuxarı sinifdə. Əla şey. yeniyetmələr, ümumiyyətlə ki, gördüyümüz yeniyetmələrdə onların müəyyən fizioloji dəyişimi, hormonal dəyişiklik və s. bunlar daha həssasdır. Hər dəfə müəllimlərə vurğulayırıq ki, e, siz yeniyetmədə yeniyetməlik dövründə istətdiyiniz sözə ikiqat diqqət yetirməlisiniz. Nəinki başqa dövrdə. Tamam, Çünki çox həssas olurlar. Biz də o prosesi keçmişik, bilirik. Və yəni e, müəllimin peşəkarlığı ona görə əhəmlidir ki, hər şeyi idarə edən müəllim Y yəni bilmirəm, razıyam. Bax, bu sorğu eləmişsiz indi. Bax, bu o məktəbdə. Şagirdlər ilə bir sorğu. Biz olaraq so bir, yəni biz qurum olaraq sorğu eləməmişik və e, açıqı bu, bu məsələlərla bağlı biz də düşünürük ki, yəni burada harda, nəyəcə eləmək olar ki, daha fikirləşirik ki, şagirdlərin arasında sorğu eləyib mənzərəni sərməyə olar ki, e, davranış pozuntusunu mən niyə eləyirəm? Aha. Bu sualı versək, şagirdlərdən bir cavab alsaq, məncə maraqlı olar. Yaxşı təklifdir, əd. Çox, çox yaxşı çox təklifdir. Yaxşı yəni təklifdir. bizim elə hər kəsin valideyni də uşaqdan soruşmalıdır ki, sən özünü necə hiss edirsən, sən emosional vəziyyətin necədir. Çox təəssüf eləyirəm nəyə ki, bu son dövrlərdə təhsillə bağlı bax bu qədər neqativlər görürük yüklənmələr çox oldu biraz bu istiqamətdə. Görmək istədiyimiz dövrdə, əgər xoşu görmək istəsəzsə, yox, əksinə, məncə, şey məncə təbiidir, şübhəsiz ki, hamının uşaqları təhsil alır, yaxşı müəllimləri əksinə bu cəmiyyətin müəllimi müdafiə eləməyinin məqsədi e, səbəbi ondan irəli gəlir ki, görünür ki, o müdafiə edənlərin qarşılaşdığı müəllimlər hamısı çox yaxşı insanlardır deyə ona baxır, güzgü olaraq onu görür və bu müəlliməni də müdafiə eləyir. Amma Burda da indi müzakirə etdiyik bir də məsələyə qayıtmaq istəmirəm, fikirlərinizi bildiyim, yekunlaşdıracam artıq çünki e, suallara bir də baxdım, yəni sualı da verdik, danışdıq. Bu də bu platformalarda hansı ki sosial şəbəkə platformalarında biz o negativləri alır uşaqlar. Bunların qarşısını almağı da valideynin üzərindədir, valideyn. Bu deyək, hər uşaqın da telefon var. Onun telefonunu yoxlamaq lazımdır, evdə nəzarət etmək lazımdır. Bu bir mənalıdır. Elə hər şey müəllimin üzərinə yükləmək də olmaz. Ki bunu mən çəkilmiş vəziyyətdə göndər ora, o da yəziq bilmir dərs dərs hazırlasın, yoxsa onun tərbiyəsi ilə məşğul olsun. Bu tam bəli, valideynin üzərindədir, bir mənalıdır bu. Məsuliyyəti də daşıyır, razıyam. Amma heçomsuz bu platformalarda, bax indi gəlirəm sizin o promoşun məsələsinə. Nəsə eləməlisiz ki, Nəsə ifkiləşmək lazımdır ki, bir də layihələr, məsələn, filmlərin çəkilməsinə təhriz dəstək verməlidir. Tədbirlərdə, yenə deyirəm, tədvir xətirinə tədvir yox. Maarifləndirmə adı olsun, hamı yığıldı iclaslarında rəhbər gəlib hə, onun xətirəmə deyib orada otururam, çorudu çıxım gedim, heç kimə effekt verməyən yox. Uşaqların iştiraki ilə cizgi filmlərin çəkilməsində nəsə bu, bunlar düzdür, maliyyətələb eləyir. Amma bu platformalarda nələrisə eləmək lazımdır ki, sizə baxsınlar. Bəli, Siz cəlbeləyin. Da biz indi bir neçə dəqiqə öncə sizinlə biz danışmamışdan öncə gözümə çəkdim və yaydım 2 dəqiqə xəbər elədim ki, bizim qonağımız var. Hamını gətir. Siz də eləyə bilərsiz bunu. Niyə də yox, birə sərbəstlik verməyin yaxşı mənada. Müəllim hər hansı bir dərsindən bağlı elan eləyə, ya yəni, nəsə öz komandası, öz qruplaşması çəkmək lazımdır. Orda elə TikTok-da da yarada bilərsiz, Facebook-da da bir qrup yaratsınız. Bilmirəm, məsələn də o şagirdləri orada saxlamaq lazımdır. Ki orada heç bizi kənarda. Yaxşı çıkmaz. nümunəni çoxaltmək lazımdır. Mən sizinlə bu məsələdə tamamilə razıyam. Və bu bu düşünülməli olan bir məsələdir. Yorulmadız, yəni, yəni yəni bu efirdən yox, ümumiyyətlə vəzifə borcunuzu icra etməyinizdən bağlı. Yox, bunu bağlı. bunu belə bu bizim hamımızın dərdidir. Yəni bir problem varsa, bu mənim, sizin, flan kəsin problemi deyil. Biz problemi mənimsəməsək, özümüzünkləşdirməsək və onun hiss eləməsək ki, bu hamımızın problemdir. Sabah o davranış pozuntusu göstərən uşaq Mənim övladıma xəsar yetirə bilər. Sizin bə övladınıza bə xeyr. Bəli. Bə Məsələn, şəxsi prizmadan baxmamalıyıq. Həqiqət müəllimdir ki, ordakı uşaqlara da zərər toxundurursuz. Yəni bu təhsildən yayındır. Bizikdə, cəmiyyət bə olaraq bizik. Ona görə biz dediyimiz sözdə, istətdiyimiz ifadədə, göstərdiyimiz hər bir şeydə bunları nəzərə almalıyıq. Bu gün nə isə belə deyək, çox bəzən görürsən ki, Facebook-da, orada, burada neqativ qara guruh məsələlərini də görürük. O elementləri görürük. Amma o kiməsə yaxşı ola bilər, amma cəmiyyətə ziyanıdır. Biz cəmiyyəti hesaba alaraq qərarlarımızı, e, deyək ki, yanaşmamızı ortaya qoymağımız lazımdır. Yəni məsələyə birtərəfli yox e, o kənardan baxmağımız çox önəmlidir. Ümid edirəm ki, inşallah, yəni tezliklə bu məsələlərin peşəkar formada qarşısalınacaq, daha yaxşı istiqamətlə olacaq. Siz yəni Daxili İşlər Nazirliyi ilə də birgə, Bəli, bəli. bəli. polislə də birgə və təbii ki, ən gözəl məsələ nizam-intizamdır. Müəllimlərin peşəkarlığının artırılmasıdır və bu məsələlərdə günah olan insanların zaman-zaman cəzalandırılıb ona düzgün istiqamətə yönəlməsidir. Müəllimlərimizi qorumalıyıq, təhsili qorumalıyıq. Mütləq, Əsas mütləq. məsələ odur. Mütləq. Təhsil müəllimdən asılıdır. Bəli. Yəni məndən də asılı deyil, hansı rəsmidən də asılı Bəli. deyil. Bütün ölkənin təhsil səviyyəsi müəllimin sinif otağında iki dodağının arasından çıxan sözə bağlıdır. İşlətdiyi metodikaya bağlıdır, verdiyi, qoyduğu yanaşmaya bağlıdır təhsil bundan asırdır. Bu bir mənalıdır. Təşəkkür edirəm sizə. Minnətdaram. Çox sağ olun. Qeyd eləmək istəyirəm ki, izləyənlər və yeni qoşulanlara diqqətə çatdırmaq istəyirəm ki, biz təhsillə bağlı yaşanan son məsələləri müzakirə elədik və inanırıq ki, bundan sonra da yeni bir neqativlərlə rastlaşmayacağıq, amma bütün hallarda bir müddət ki, növbəti müddət ərzində biz yenidən Nazirlik rəhbərliyi ilə bu məsələlərin daha fərqli araşdırması və açıqlamasını almağa cəhd eləyəcəyik. Təşəkkür edirəm diqqətinizə görə. Sağ olun. Türkiyə prezidenti Rəcəp Tayyip Ərdoğan fevral